Azərbaycan Baş Prokurorluğunun Ermənistanın keçmiş rəhbərlərini axtarışa verməsi, İlham Əliyevin Moskvada müttəfiqlik sazişi ilə nəticələrinə qarşıdakı danışıqları Bakının fəal xarici siyasətini nümayiş etdirir. Bundan fərqli olaraq rəsmi İrəvan bir müddət ərzində xarici arenada heç nə öhdəsinə götürə və təklif edə bilməyib. Qazetas xəbər verir ki, bu sözləri erməni politoloq Stepan Danilyan bildirib. Danilyan qeyd edib ki, son illər təşəbbüskar yalnız Azərbaycan olub. Bakı qarşısında vəzifələr qoyur, onun üçün müəyyən addımlar atır, hərəkətlər edir. Siyasət yürütmək üçün qarşıya məqsəd qoymaq, fəaliyyətə başlamaq, uyğun situasiya yaratmaq və nəticə əldə etmək lazımdır. Ermənistanın indiki hakimiyyəti bu müddət ərzində heç nə etməyib və edə bilməyib. Təbii ki, bu səbəblərdən istənilən halda güzəştə getmək məcburiyyətində Ermənistan olacaq, deyə Danilyan bildirib. Erməni ekspert əlavə edib ki, bu vəziyyət Ermənistana siyasətlə məşğul olan insanların olmamasından yaranıb. Bu halda Putin və Əliyev siyasətin subyektləridir və bir obyekt Ermənistan nəzərdə tutulur. Var ki, onun ətrafında razılığa gəlməlidirlər. Putin yalnız obyektə zəng edib, nə barədə razılaşdıqlarını bildirəcək. Təşəkkür etmək lazımdır ki, heç olmasa zəng edib məlumat verirlər. Statın sonu. Videonun sonuna geldik. Bu cür videoların devamı için videonu beğenmeyi ve kanala abone olmayı unutmayın.